Terror haqqında əli olan hər kəs müəyyən olunacaq və cəzasını alacaq. Rusiyanın kəşfiyyat xidməti terrorçuların himayədarlarının müəyyən edilməsi üzərində işləyir. İstintaq terror haqqının bütün təfərrüatlarını müəyyən eləmək üçün əlindən gələni eləyəcək. RTV Rusiya kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, bu sözləri Rusiya prezidenti Vladimir Putin Crocus City Hall'da baş verən terror haqqı ilə bağlı müraciətində deyib. Vladimir Putin bildirib ki, indi rusların vəzifəsi həmrəy olmaqdır. Heç kim Rusiya vətəndaşlarının birliyini sarsıda bilməz. Ölkəmiz çətin sınaqlar zamanı həmişə daha da güclənib. İndi də belə olacaq. Heç kim Rusiyada nifaq toxumu səpə bilməz. Statın sonu. Xatırladaq ki, Vladimir Putin martın 24-ünü Rusiyada Milli Matəm günü elan edib.